Şəmkir şəhəri Məhəmməd Füzuli adına tam orta məktəb liseyin 7-ci sinif şagirdi İntizam Quliyev vəfat edib. Bu barədə məktəbin sosial şəbəkə hesabında məlumat paylaşılıb. Bildirilib ki, şagird uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Bakıda intihar hadisəsi baş verib. Hadisə paytaxtın Sabunçu rayonu Əhməd Cavad küçəsində qeydə alınıb. Orada yaşayan 1958-ci il təvəllüdlü Vasili Strekalov yaşadığı evin damından özünü asıb. Onun asılmış meytini ailəsi aşkar edib. İntiharın səbəbləri məlum deyil. Mərhumun xərçəng xəstəliyindən əziyyət çəkdiyi bildirilir. Faktla bağlı araşdırma aparılır.